Axşamınız xeyir. Azad Azərbaycanda ATV Aktualın vaxtıdır. Bugün Kongres Mərkəzində Bakı Dövlət Universitetinin 100 illik yubileyi münasibəti ilə mərasim keçirilib. Mərasimdə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev çıxış edərək, ölkə və region əhəmiyyətli məsələlərə dair geniş spektri əhatə edən nitq söyləyib. Bizim bugünkü söhbətimiz də bu haqda olacaq. Həm söhbətimiz isə Milli Dirçəliş Hərəkatı Partiyasının sədri, millət vəkili Fərəz Quliyevdir. Fərəz müəllim, axşamınız xeyir, xoş gəlmisiniz. Xeyir olsun. Fərəz müəllim, cənab prezident yubiley mərasimində Bakı Dövlət Universitetini Azərbaycan tarixində, Azərbaycan elmində, ümumiyyətlə, ictimai-siyasi fikir tariximizdəki rolunu çox yüksək qiymətləndirdi. İstərdim, öncə bax, bununla danışaq, bu haqda fikirlərinizi bildirərdiniz. Əvvələ, mən bütün universitetin məzunlarını, indiki tələbələrini və müəllimlərini təbrik edirəm və xalqımızı təbrik edirəm. Bu 100 illiyi qeyd olunur universitetin və təbii ki, Cümhuriyyət dönəmində atılan ən mühüm adımlardan birisi məhz bu universitetin təsis olunmasıdır. Cənab prezident öz çıxışında bu məsələyə xüsusi toxundu ki, o dönəmdə hakimiyyətə gəlmiş milli qüvvələr anlayırdılar ki, mütləq çox ciddi şəkildə cəmiyyətin o ziyalı təbəqəsini yetişdirməyə ehtiyac vardır. Bunsuz ölkəni idarə etmək mümkün olmaz. İstənilən dövlətdə bu belədir və bütövlükdə çıxışın mahiyyətində o universitet nümunə olaraq göstərilərək cəmiyyətin cahillikdən uzaqlaşdırılması, cəmiyyətdə elit bir təbəqənin yetişdirilməsi, gənclərin bilgi olması və bunu ayrı-ayrı episodlarda cənab prezident misallarla belə çox sadə dildə izah elədi. Yaşadığı, rastlaşdığı kontekstdə bəzi məqamlarla bağlı olaraq, hətta Ermənistanın iki baş nazirinin məntiqsiz davranışlarından misal çəkərək gənclərə xitab elədi ki, bilgi olmaq lazımdır ki, belə vəziyyətlərə düşməyəsiniz. Bu da zalda xüsusi reaksiya səbəb oldu. Yəni, Azərbaycan cəmiyyətində təbii ki, o dönəmdə qoyulmuş bir çox kərpislər indiki dönəm üçün də, dövlətimiz üçün də əhəmiyyətli olduğu anlaşılırdı. Bugün də prezidentin 2017-ci ildə sərəncam verib universitetin 100 illiyi keçirilməsindən bağlı, tədbirlərin görülməsindən bağlı, indi haliyədə bir çox orada universitetin müəllimlərinin xüsusi təqdimat, onlara adların verilməsi, təltif olunması onu göstərir ki, bu sahəyə xüsusi diqqət vardı və artıq həmişə deyildiyi kimi Azərbaycanda daha çox investisiya elmə, insana, insan əmrinə qoyulur. Və bizdə prioritet olaraq həmişə insan kapitalının yetişdirilməsi ilə bağlı olaraq bütün digər kapitalın səfərbər olunması ortada olubdur. Bugünkü prezidentin çıxışında da o bir də özünü göstərdi ki, ölkədə cəhalətin aradan tamamilə qaldırılması, savadsızlığın aradan qaldırılması və artıq bugün üçün cəmiyyət 5.0 proqramlar həyata keçirilir dünyada və yaxud da sənaye 4.0 proqramlar həyata keçirilir. Ona uyğun olaraq yeni davranışlar üçün, çağırışlar üçün cəmiyyət hazır olmalıdır və bütövlükdə çıxışın məğzində ən müxtəlif sahələrə toxunmaqla yanaşı cənab prezident onu tələb və təklif kimi qoyurdu ki, biz artıq elə bir gənclik yetişdirməliyik ki və elə bir səviyyə gəlib çatmalıyıq ki, müasir dövrlə ayaqlaşa bilən iqtisadiyyatımız olsun, gələcəyə yeni peşələrə çağırışlar elədi ki, məsələn, müxtəlif peşələr bundan sonra istifadə olunmayacaqdır. Amma biz yeni peşələri yaratmaq üçün, o peşələri qavraya biləcək gənclik yaratmaq üçün də təbii ki, örnək olaraq bu universitet və digər universitetlərimiz təbii ki, inkişaf eləməlidir. Bildiyimiz kimi, Bakı Dövlət Universiteti Xalq Cümhuriyyətinin qərarı ilə təsis edilib. Bunu Xalq Cümhuriyyətinin Azərbaycan xalqı qarşısında xidmətlərindən biri kimi dəyərləndirə bilərikmi? Əlbəttə, bu bizim milli sərvətimizdir. Biz təbii ki, müstəqilliyi bərpa eləyəndə 91-ci ildə və mənim taleyimə düşübdür ki, o dönəmdə müstəqillik bəyannaməsinə imza qoyan adamlardan birisiyəm və o layihəni hazırlayanlardan birisiyəm. Və biz o dönəmin artıq bizə miras qalanları həyata keçirməyə başladı. O dönəmdən bizə bayrağımız, himnimiz, gerbimiz, bütün dövlət atributlarımız qalıbdı. O cümlədən də təbii ki, milli sərvət olaraqdan universitetimiz qalıbdı. O universitet indiyə qədər 200 mindən çox məzun veribdi cəmiyyətə. Bu elə bir kiçik rəqəm deyil. Bir ölkə üçün biz 7 milyona qədər idi, indi 10 milyona çatdıq. O Sovet dönəmdə 7 milyon idi. O dönəmdə o ziyalı təbəqəyə çox ciddi ehtiyac vardı. Nəzərə alsaq ki, 30-cu illərdə repressiya maşınından bizim 100 minlərlə insanımız keçirilmişdi. İkinci Dünya Savaşında bizim 10 minlərlə insanımız, ziyalılarımız məhv olmuşdu və s. Onda biz nə qədər cəmiyyətin ziyalı ehtiyacı olduğunu görsək, bu universitetin verdiyi tövbə, əlbəttə ki, Cümhuriyyət dönəminin Azərbaycan xalqına verdiyi ən böyük tövbələrdən birisi kimi təbii ki, qeyd olunmaq. Fərəz müəllim, dövlət başçısı tədbirdə çıxış zamanı qeyd etdi ki, Xalq Cümhuriyyəti süqut edəndən sonra da Bakı Dövlət Universiteti fəaliyyətini dayandırmayıb. Sonrakı dönəmi
necə dəyərləndirirsiniz? Baxın, bizim milli hakimiyyət yıxılandan sonra və Azərbaycan işğal olunandan sonra mübarizə bir anda olsun dayanmadı. İstəyir 30-cu illərin qaçaqçılıq hərəkatı olsun ki, orada yenə də ziyalılar öndə gedirdilər. 30-cu illərin repressiyasına bayaq mən toxundum və bu universitetin məzunları, müəllimləri, rektorları güllələnibdilər bilirsiniz ki. Və etirazları yaradan, o milli dəyərləri qoruya-qoruya bugün gətirib çıxaran insanlardan olublar. Və mən elə bu məqamda xüsusi bir məqama da toxum ki, cənab prezident çox ürəyimci olan bir məsələdə toxundu ki, bizi daha çox istəyirlər ki, bəzi bir çox milli mentalitetimizdə olan məsələlərdən kənar salsınlar. Ağsaqqallıq institutu olmasın, abicəli institutu olmasın, böyük kiçik olmasın və bizi istəyirlər ki, Avropada bizə məxsus olmayan, bizə layiq olmayan dəyərlərlə inteqrasiyyət etsinlər. Məqsəd nədir Fərəz müəllim burada? Çox gözəl bir fikir bildirdi ki, biz onu mütləq qorumalıyıq bu məqamları və biz yalnız dünyanın mütərəqqi texnoloji inkişaflarını qəbul eləməliyik, götürməliyik. Bizi bizdən çox istəyən olmayacaqdır. Bizi bəziləri çox istəyən kimi görünənlər hətta bu cür ifadə elədi ki, riyakarlıq edirlər və heç bizim bir çox məqamlarda yanımızda olmurlar. İndi mən o dönəmə qayıdım ki, universitetin fəaliyyəti ilə bağlı olaraq ki, sonrakı dönəmlərdə 2-ci Dünya Savaşında legionlar bilirsiniz ki, var idi və Azərbaycan legionları Azərbaycanın müstəqillik uğruna savaşırdılar. O legionların tərkibində xeyli o universitetin məzunları var idi, orada yetişmiş insanlar var idi. Sonrakı dönəmlərdə mühacirətdə olan ciddi figurlar vardı ki, mübarizə aparırdılar. O universiteti yaradanlar və onu oxuyanlar idilər o universitetdə fəal. Və indi çox təəssüflər ki, indi siyasi mühacir deyimi başqa formata keçirilibdir. O vaxt siyasi mühacirlər Azərbaycan naminə bir fədakarlıq göstərdilər və siyasi mühacir bu olmalıdır. Öz dövlətinə qarşı harada olursa olsun fədakarlıq göstərməyə bacarılmalıdır. Və nəhayət ki, o universitetin tələbələri də son 80-ci illərin sonunda da çox ciddi şəkildə xalq hərəkatında fəallıq göstərənlər idi. Bugün dövlət aparatında işləyən xeyli insanlarımız o dönəmdə yetişdilər, o universitetdən yetişdilər. Təbii, başqa universitetlərdə əlbəttə ki, məzunlar yetişdiriblər, amma Bakı Dövlət Universiteti təbii ki, bir Ağsaqqal Universiteti kimi deyək ki, ocaq kimi mahiyyətdədir. İndi də o mahiyyətini təbii ki, saxlayır. Mən prezidentin o məsələyə toxunmasında niyə məhz universitetin yüzilliyində bu ifadəni deməkdə onu belə başa düşdüm ki, artıq ziyalılar bir məna şəkildə mesaj verdi. Elə açıq da bildirdi orada. Bildirdi ki, biz ideoloji yanaşmalarımızda, xalqın tərbiyə sistemində, cəmiyyətdə təbliğat məsələlərində bir çox boşluqlar vardı və onları doldurmalıyıq. Yeni yanaşmalar olmalıdır. Biz mentalitetimizdən ayrıla bilmərik. Biz özümüzə məxsusluğumuzu itirə bilmərik. Biz yeni gətirəcəyimiz yanlış texnologiyayla bağlı olmalıdır. Yəni, universitetin tələbələrinə verdiyi tövsiyələrdə bu oturuşmuş bir yer tuturdu və bildirdi ki, bir çox radikal şəkildə öz ölkəsinə qarşı mübarizə aparanlar ki, var idi xarici ölkələrdə, onlardan maşa kimi istifadə edirdi. Belə müxalifət qüvvələr artıq onlar tərəfindən də artıq kənara atılıbdır. Üz tutubdular gəncliyə. İstəyirlər gənclik yoldan çıxarsınlar. Yəni bu gənclik öz ölkəsinə qarşı olmalı deyil, öz ölkəsini ayaq üstə saxlamağa məşğul olmalıdır. Və bəziləri bəlkə doğru qəbul eləmədi, amma prezident açıq şəkildə müxalifə düşərgəsinə mesajını, normal bir mesaj verdi ki, biz sivil müxalifətin tərəfində istəyirik ki, sivil, tənqid eləyən, təklif verən bir müxalifət olsun və onlar dövlətin inkişafı üçün öz tənqidləri eləsinlər ki, hakimiyyət hansı çərçivədə davranışı təbii ki, modelləşdirsin. Bu çox normal bir yanaşma. Dünyanın hər yerində belədir. Fikir yarışması olmalıdır, ağıl yarışması olmalıdır və qərəzli şəkildə öz dövlətinə qarşı və onun idarəliyinə qarşı fəaliyyət göstərmək olmaz. Ona görə məhz universitetlərin bu işdə elə belə də ifadə elədi ki, təkcə təhsil vermək yox, həm də tərbiyə verməkləri çox mühümdür. Yəni, dediyiniz dönəmdən sonraki vaxtda universitet bütün baskılara rəğmən ən müxtəlif rejimlər olubdur. Sovet rejiminin qılıncının sağını solunu kəsən vaxtlar olub. Amma orada ziyalılar o mahiyyətlərin saxlayıbdılar və bu dövlət üçün, millətimiz üçün çox layiqli insanlar yetişdiribdilər. Və alim öldü, aləm öldü deyirlər. Bir milləti sıradan çıxarmaq üçün onun başbilənlərini sıradan çıxararlar. Amma o başbilənlərimiz ki, nə qədər bir-birinə estafet götürübdürlər və çox şükür ki, bugün Azərbaycanımızda çox ləyaqətli ziyalılarımız var. Azərbaycan dünyada tanıda biləncək ziyalılarımız var ki, onlardan bir çoxu məhz o universitetdən keçibdir və bir daha bildirəm ki, sizin sualınıza yekunlaşdıraraq ki, sonrakı dönəmlərdə də hakimiyyət, onu yaradan hakimiyyət, milli hakimiyyət süqut eləməsinə baxmayaraq, amma yaratdığı o örnək universitet işini görə bildi. Fərəz müəllim, prezidentin gənclərə də xüsusi xitabı oldu.
Siz bu müraciəti necə şərh edərdiniz? Prezidentin gəlsi siyasəti ümumiyyətlə ardıcıl olubdur və mən hesab edirəm ki, bu biraz da insan özünün mahiyyətindən gəlir. O, məsələn, idmançılar, bizim idmançılar qalib gələndə mən bəzən prezidentin hətta ağlamağını belə görürəm. Açıq son vaxtlar heç deyək ki, ağlamayanda mən təəccüblərim. O qədər belə ürəklə o məsələlərə yanaşır ki, çox böyük dəyər verir gənclik siyasətinin yürüdülməsi, onlar üçün şəraitin yaradılması. İndi tutaq ki, bəzi yerlərdə məmurlar yetərincə bu məsələləri samana sala bilməməkləri bir başqa məsələdir. Tutaq ki, bəzi olimpiya kompleksləri vardır gənclər üçün şərait yaradır. Onların qapısı bağlanırsa, şərait yaratmırlarsa, bu artıq onların günahıdır. Bu şərait yaradılıbsa, gənclərə meydan verilməlidir. Ya könüllər hərəkatında verilən dəstək, bizim xeyli tələbələrin başqa universitetlərdə, başqa dövlətlərin universitetlərində təhsil alması üçün dövlət tərəfindən vəsaitin ayrılması, hocalarımızın artıq orada hazırlanması və geri qayıtmasının təmin olunması, onlara xüsusi bir meydan verilməsi. Məndə olan məlumata görə artıq o kadr bancı hazırlanır ki, kənarda olan mütəxəssislərimizin xeyli hissəsi ölkə qaytarılsın və burada fəaliyyət göstərsin. Xüsusən tibb ilə bağlı olaraq biz sığorta haqqında, tibbi civari sığorta haqqında qanun qəbuləndə bu məsələ haqqında bizə məlumat verdilər ki, artıq xüsusi banç hazırlanır ki, adamlarımız geri qayıtsınlar. Yəni gənclik gələcəkdir və hesab kitab da ona yönəlibdir ki, gənclərimiz həm ağıllı, həm tərbiyəli, həm bilgili, həm də vətənpərvər olmalıdır. Cənab prezidentin də çağırışı təbii buydu. Məni çox sevindirdi ki, prezidentdən sonra orada bir gənc çıxış elədi, ikinci kurs tələbəsi və eynən biz istədiyimiz, biz arzuladığımız bir çərçivədən çıxış elədi və sonuncu cümlələrdə elə o oldu ki, təkcə biz təhsil almırıq, biz hər an vətən üçün savaşa hazır olmalıq. Yəni biz hər bir gəncimizi vətəninə bağlı elə hazırlamalıyıq ki, vətən ona sahib çıxdığı qədər o da vətəninə sahib çıxa bilsin. Ümumiyyətlə, dünyanın harasında olursa olsun, insanlarımızla, vətəndaşlarımız arasında və dövlət arasında qarşılıqlı himayə mexanizmi olmalıdır. Təsadüf deyil ki, prezident həmişə mən 50 milyonluq Azərbaycan xalqının prezidentiyim deyil. O, mən bir partiyanın rəhbəriyim demir. O, mən Şimal Azərbaycandakı 10 milyon rəhbəriyim demir. Bütün 50 milyonluq Azərbaycan xalqının rəhbəriyim demək çox ciddi şuardır. Ona görə də hər yerdə olan insanlarımız, xüsusən gənclərimiz, prezidentin çağırışlarına cavab verməlidir və hesab edirəm ki, bu cavab da var. Məsələn, mən 2016-cı ildə gördüm ki, minlərlə kənarda olan gənclərimiz savaş üçün müraciətlər edirdilər. Cənab prezidentə müraciət edirdilər, parlamentə müraciət edirdilər, savaşa getmək istəyirdilər. Ermənilər post qoymuşdular ki, döyüş bölgələrindən ermənilər qaçmasın. Biz isə post qoymuşduq, cəmaat döyüş bölgəsində getməsin. Bu qədər fərqli bir mənzərə var idi. Ona görə hesab edirəm ki, bugünkü çağırışlar proqram xarakterli idi və tənqidlər də yerində olan tənqidlər idi. Mən qəbul edirəm ki, ölkədə hakimiyyət üçün mübarizə aparmaq normal bir haldır. Bir siyasi partiya varsa onun məqsədləri təbii ki, hakimiyyətə gəlməkdir. Amma düşüncə savaşı aparmaq lazımdır. Masa arxasında ağıl savaşı aparmaq lazımdır. Proqram ortaya qoymaq lazımdır. Yəni meydanlarda, mitinqlərdə yəni mən sizə bir şey deyim, bəzən bunu da doğru qəbul edəmirlər. Cənab prezident seçkiləndən sonra andiçmə mərasimində bildirdi ki, üzümüzə tutdu. Bildirdi ki, bax, müxalifət bizdə çox sərt tənqidlər elədi, təkliflər verdi, biz xüsusi komissiya yaratmışıq, araşdırırıq və bunların hamısının həyata keçmək üçün, təbii ki, qəbul olunan normalların həyata keçmək üçün tədbirlər görəcəyik. Və onların əksəriyyəti həyata keçdi. Mən iki dönəmə qədər bir 10 il, deyək ki, son dönəm parlament vaxtımı deyirəm, 105-ə qədər təklif vermişdim, əksəriyyət həyata keçibdir. Təkcə mən səsləndirməmişəm, müxtəlif adamlar səsləndiriblər. Yəni, o tolerant yanaşma vardı və sivil mübarizə təklifi vardı. Seçkilərlə, ağılla, töhfə verməklə və hətta bir də görürsən ki, əhv eləyirlər ki, yaxşı, sən bu məsələdən əl çəkməlisən, amma gedirsən, sonra öz dövlətə qarşı mübarizə aparsan. Bu, siyasi müstəvini qoyuram bir tərəfə. Hər bir insan siyasətçi olmazdan, bir işin sahibi olmazdan bir vətəndaşdır. Vətəndaş olmaq sabah ruhun Allaha gedəndən sonra sən bir parça torpağa çevirirsən, vətən torpağına 10 kiloqram, 5 kiloqram, 3 kiloqram. Yəni vətən torpağı əzizadlarımızın cismlərindən ibarətdir də yəni. Ona görə bu məsələlərdə həssas məqamlardır və buna sərt reaksiyanı mən anlayıram və hesab edirəm ki, gənclərə olan çağırışlar da qarşılıq verdi. Orada gəncin çıxışından da gördüm, orada alqışlardan da gördük. Və Azərbaycan cəmiyyətində də hesab edirəm ki, sosial şəbəkələrdə, başqa yerlərdə müəyyən çevrələr nə qədər azdırmağa çalışsalar da insanlarımızı, biz alternativ təbii ki, tədbirlər görməliyik. Necə ki, sizin televiziya, başqa televiziyalı işlər görürlər. Və o təlimləndirmə, təlimatlandırma, ideoloji məsələlərə prezidentin özünü ifadə edildiyi kimi boşluqları doldura-doldura gənclərimizi prezidentin arzuladığı çərçivədə cəmiyyətə təqdim eləməyə bacarmalıyıq. Siyasi konyunktura belədir ki, zahirən bəzən özlərini bizə dost göstərən dövlətlər var. Amma reallıq tamam başqadır.
Dövlət başçısı da bu məsələyə toxundu. Baxın, istərdim bu haqda fikirlərinizi. Bugün çox açıq bir çıxış oldu, açıq. Yəni, heç bir diplomatik sərhəd qoymadan prezident açıq şəkildə xalqla danışdı. Məsələn, elə məqamlara toxunuldu ki, orada biz illərdir deyirik ki, bizi mühafizəkar adlandıranlar sağ qüvvələri, mən müxalifətdə sağ mərkəzi qüvvəyəm. Bizi mühafizəkarlar bəzən belə qəbul edirlər ki, bunlar yalnız bir özlərinə qapanıblar, başqa millətlər sevimlər, belə deyil. Biz bütün millətləri sevirik, həm də onu tələb edirik ki, bizə də sayğının yanaşsınlar, bizə baskı eləməsinlər, ikili standartlardan, seleksiya siyasətindən bizə yanaşmasınlar. Elə dediyimiz buydu. Bugün prezident onu ifadə elədi ki, bizə bəzən dost kimi güya görsənirlər, amma əməl gələndə dost kimi biz davranmırlar bizlə. Və misal çəkdi ki, bizim BMT-nin Tərkan Şurasında qeyri-daimi üzv olan vaxtı, orada sədarətlik eləyən zamanı bizə səs verən məqamında iki dövlət qalmışdı. Bir dövlət dəfələrlə səs vermədə, uduzluğuna baxmayaraq böyük hesabına, prosedur belədir ki, geri götürməlidir. Amma iki gün müddətində iclas davam elədi, götürmədi. Başqa dövlətlərdən belə olmur. Onu qoymurdular götürsün, elə belə ifadə elədi. Sonda mənə zəng eləyirlər, mən dedim ki, biz bir ildə davam eləsə səs verməyə davam elətdirəcəyik və biz Azərbaycan bu məsələdə geri çəkilməyəcəyik. Ondan sonra göstəriş verdilər və həmin dövlət geri götürdü. Amma yenə işarə elədi ki, o dövlət bizdən dost dövlət özünü hesab edirdi. Amma davranışı oldu. Və yaxud da bizə müəyyən məsələlərdə dəstək lazım olanda qaçırdılar, heç kredit vermək istəmirdilər. Amma indi bizə kredit vermək üçün növbəyə durubdular. Amma daha bizə lazım deyil, biz özümüz kredit veririk. Yəni, bu həqiqətləri cəmiyyətə demək çox vacib idi. Bu bir ailədir. Dövlət böyük bir ailədir. Bu ailənin hər bir üzvü məsuliyyətini hiss eləməlidir. Başa düşməlidir ki, bunlar bir-birlərinə sökünməyə bacarmalıdır. Düşmən kənardan güllə atanda bu ailənin hansı üzvünə dəyəcəyini düşünmür. Yeni Azərbaycan partiyasına olana dəyəcək, Milli Dirçəliş Hərəkatı partiyasına olana dəyəcək, fərq eləməz. O bu gülləni mənim ölkəmə atır, bu ailəyə atır. Düşmən qarşısında vahid mövqedən çıxış eləməyə bacarmağımız lazımdır. Türk örneği var ortada. Nə qədər müxalif qüvvələr bir-birinə ciddiyyətli davransalar diktara, amma dövlət söz konusu olanda bir yerdə davranmağı bacarırlar. Prezidentin bugün verdiyi örneklər, göstərdiyi misallar da oydu ki, bizim özümüzdən savayı ciddi şəkildə güvənəcəyimiz qüvvə yoxdur. Bir yerdə olmağı bacarmağımız lazımdır. Yumruq üçün birləşməyimiz lazımdır və çox ciddi potensialımız vardı və bu potensialı həyata keçirmək lazımdır. Gerçəkdən də son vaxtlar məsələn, indi kimsə bizə baxıb lap müxalif fikirdə olan adamlar ola bilər, mənim düşüncəmə. Sevməyən adam ola bilər. Amma mən deyim, tutaq ki, vergilər naziri dəyişəndən sonra bir sahibkar tapıb deyə bilməzsən ki, desin ki, vergilər naziri tərəfindən ona hər hansı bir dənə qanunsuz yanaşma olubdur. Ya bizim kolleqalar getdilər iş başına, Miqrasiya İdarəsinin rəhbərliyində, diasporanın rəhbərliyində, qaçqınlarda Rövşəni Zayev gedibdir və s. Bu siyancat mı olar? Ya bizim kolleqamız Cavid Qurbanov olsun, Muxtar Babayev olsun və s. Bu adamların işi ilə bağlı kimsə birdən negativ göstərə bilməz. Ciddi dəyişiklər istəyir. Prezidentin istəyi islahatlardır. İslahatların davam elətdirmək istəyir. Ona görə də o düşünür ki, doğru da düşünür ki, biz daha çox bütün təhlükəsizliyimizi istəyir, ərzaq təhlükəsizliyimiz olsun, istəyir ölkəmizin təhlükəsizliyi olsun, istəyir yeni texnologiyaların istehsalla bağlı sənayeləşmə olsun. Təşkil elədi, dedi, sənaye institusiyal sahələrdə, industriyal sahələrdə. Artıq sənaye 4.0 modelləri artıq işə düşməlidir, bu yanaşmalar olmalıdır. Çox, mən hesab edirəm ki, o təhlil olmalı bir çıxış idi və mən qəbul edirəm ki, bizim o siz toxunduğunuz ki, məsələlərdə onu təsadüfən o məsələlər toxunmadı. Hətta belə də ifadə işlətdi, o bilirdi bəlkə bu şeyləri burada demək lazım deyil. Dedi ki, mən lap açıq danışacağım, adından ki, biləsiniz ki, vəziyyəti izah elədi, baskıları izah elədi, kənardan olan gücləri izah elədi. Belə məqamda ölkədə hər kəs şəxsi, qrup, partiya marağını düşünmədən dövlət maraqlarına məncə qurban verməlidir, bunun başqa yolu yoxdur. Fərəz müəllim, cənab prezidentin çıxışında daha hansı məqamlar diqqətinizi çəkdi? Çox şaxəli, çox vektorial bir yanaşmalar oldu və mən düşündürürdüm, məsəl üçün, Qarabağ məsələsindən bağlı olaraq ermənilərin ki, danışıqları və davranışların səviyyəsində olacaq. Prezident bunların da işarələrin və vurğuların bir daha qoydu. Məsələn, o xüsusi olaraq qeyd elədi ki, erməni tərəfi boş xülyalarla yaşamaqla məşğuldur və Paşinyan verdiyi bəyanata mən istənilən bir yerdə, bir rayonda, bir televiziyada, bir yerdə cavab verə bilərdim. Amma mən seçdim ki, canlı olaraq bütün dünya eşidən Valdai konferansında, diskussiya klubunda, bəli, orada 3 prezident dəvət olunmuşdu, bir də ölkə prezidenti iştirakına. Məhz orada cavab verim və orada cavab verdim ki, Qarabağ Azərbaycandır və Nida işarəsi.
Mən bunu bilərəkdən orada qoydum ki, bunu hər kəs bunu bilsin və sonrakı hücumlarım da davam elədi. MDB təşkilatının deməli toplantısında bir neçə məsələ orada Nicdə məsələsi toxunmağında qeyd elədi və xüsusi olaraq altın çizdi ki, bu məsələlər gündəmdədir. Yəni bu hücumlarımız davam eləyəcəkdir və kimsə hesab eləməsin ki, bu məsələlərdə Azərbaycan tərəfi geriyə addım ata bilər. Bu çox xüsusi bir məqam idi və hesab eləyirəm ki, artıq onun ardınca da müəyyən diplomatik işlərin görülməsi, son zamanlarda elə hörmətli Mehriban xanımın vitse-prezident kimi Rusiyada səfər eləməsi onu göstərir ki, prezidentin o fikirləri bir diplomatik ardıcıllığına, təbii ki, qonşuluq siyasətində, bu sahədə təsir olan dövlətlərlə siyasətdə artıq son nöqtələri qoymaq üzrədir ki, diplomatik məsələlərdən sonra ermənilərə artıq buyur, seçim səndə ya çıx, ya çıxaracaq məsələsini qoymaq mümkün olsun. Yəni o məqamda mənim xüsusi olaraq diqqətimi çəkdi. Bəs sosial məsələlərlə bağlı, cənab prezident, hansı tələbləri irəli sürdü? Bütün iqtisadi və sosial məsələlərə demək olar ki, toxundu və ölkədə müəyyən sahələrdə olan irəliləşlərlə bağlı danışdı. Məsələn, bildirdi ki, bizim xarici borcumuz ümumi daxili məhsulun 17% civarındadır. Amma bu böyük rəqəm deyil, təbii ki. Amma biz istəyirik bunu 10%-ə qədər tapşırıq vermişəm ki, salsınlar. Və pensiyaların artmasının, əmək haqqıların, minimum əmək haqqının artmasıyla bağlı olaraq, ümumiyyətlə, müəyyən artımların müəyyən sahələrdə, sosial sahələrdə olmasından bağlı işin davam elətdirəcəyini bildirdi və hesab dedi ki, bunlar nə hesabda olmalıdır? Biz çalışırız ki, artıq müəyyən sahələrdə islahatlar geçsin ki, bu işlərimizi görə bilək. Yəni, paralel olaraq bunu biz kimdənsə borc götürüb camaata vermirik. Biz siyasət aparırıq, inflyasiyanı normal saxlayırıq. Rəqəm dedik ki, 3 ildə bizdə manatımızın kursu dəyişməz qalıbdır və bundan sonra da qalma üçün proqramlarımız vardır. Bu da ürək açan məsələdir. Əgər belə bir proqram həyata keçəcəksə, xeyli dərəcə sahibkarlar üçün də təbii ki, normal investisiya qoymaqla bağlı iş görmək üçün vəziyyət yaranacaqdır. Ya xarici borc götürməyəcəyik, hələ bunu azaldacaq məsələsini qoymaqla bağlı olsun. Əhalinin sosial ehtiyacları olan təbəqəsində bundan sonra da yardımların artılacağına bağlı çağırış da ciddi çağırış idi. Mən hesab edirəm ki, bunlar, mən bilirdim, diçəliş proqramı vardı və artıq 4-cü etapda artıq bu işlər görülür. Artıq prezident bir daha bunları bəyan eləməklə cəmiyyətə o mesaj verdi ki, biz baxmayaraq ki, ağır bir vəziyyətdə müharibə aparıq, təbii 20% ərazilərimizdən qazanc götürmürük, 20% ərazimizdən köçülmüş 1 milyon insan, indi artıq onların sayı artıb, təbii 1 milyon 200 minin çoxdurlar bunlar. Bəlkə ifadəm toxunar, yük kimi səsləndirmək, ən azından biraz onlara əlavə vəsaitlər vermək ehtiyacı ki, yaranıbdır. Bütün bunlara baxmayaraq, yenə də o sosial-iqtisadi sahələrdə irəliləşmələrimiz üçün müəyyən proqramı həyata keçirəkdir. Bunun üçün, elə mən sizin turbinadan istifadə edib demək istəyirəm ki, bütün bunların həyata keçməsi üçün prezidentə kömək eləmək lazımdır. Kim kömək elə bilmirsə, mani olmasın. Çünki bugün çox önəmli məsələlər baş verir dünyada, qlobal siyasətdə, bölgəmizdə. Məsəl üçün, bir yeni Orta Doğu proqramı artıq yeni şərq proqramından əvəzlənibdir. Yenidən şəkillənmələr var. Dünyada artıq müxtəlif ölkələrin parçalanması, yeni dövlətlərin yaranması, yeni qarşıqların salınması prosesi gedən bir vaxtda ölkəmiz sabit qalmalıdır. Və cənab prezident o çıxışında da bir şey işarə elədi. Dedi ki, bir dönəmdə bizə qarşı da bir jiletlərə də qədər gətirmişdilər, narıncı köynək falan. Burada da qarşılaşsa, biz onun qarşısını aldıq. Sırada biz idik, bizdən sonra bir neçə dövlət dururdu. Amma elə hallar ölkənin gücünü yıpradar. Yəni, ölkədə bir qarşıq olarsa, biz nəzərdə tutduğumuz məsələlər nəinki olmaz, hətta bundan ermənilər, başqaları da kifayətlə istifadə edə bilirlər. Ona görə hər kəs məsuliyyətini hiss eləməlidir. Mən bir müxalifət partiyasının sədri kimi hesab edirəm ki, müxalifətçilik dövlətə yox, hakimiyyətə qarşı, çatışmazlığa qarşı olmalıdır və yalnız özünü təbliğ eləməklə, proqram ortaya qoymaqla, ölkənin daha da güclənməsinə dəstək verməklə olmalıdır. Bu məqamda milli maraqlar söz konsolunda bayaq ifadə elədim. Şəxsi, qrup, partiya maraqları dərhal kənara atırıb, biz bir yumruq kimi birləşməyə bacarmalıyıq və bu məsələlərdə məncə dəstək vermək lazımdır. Bəraz müəllim, yeri düşdü soruşuram, müxalifətdən danışdınız. Son vaxtlar müxalifət ətrafında bu cəryan edən beynəlxalq qalmaqala istəyirdim münasibətinizi öyrənəm bu. Hansı ki, haqlarında insan alveri ilə, maddəsi ilə cinayət işi açılıb. Bilirsiniz, mən sizə deyim, müxalifət deyəndə ümumi termin olur. Mən bayaq toxundum.
Cənab Prezident də konstruktiv davranılan milli müxalifətə sayğına yanaşır və o cür müxalifətçiliyin də olması vacib sayır. Hətta. Radikallardan söhbət gedir təbii ki. Adam radikal qoyub antimilli davranış nümayişlətdirən, başqalarının maşası olan, başqa ölkələrdə yaradılan, mən bunu dəfələrlə bildirmişəm və bəyan olunubdur və başqa ölkədə yer aldığı üçün də o qurumlardan çıxıb gedən partiyalar vardır. Bunlar ölkəsinə qarşı olmaqla yanaşır, həm də bunu artıq o qədər səviyyəsiz, cılız bir vəziyyətə saldılar ki, artıq bir partiyanın bir funksioneri o birisinə öz başqanına bildirir ki, 197 nəfərə rəqəm deyir artıq. Siz arayış satmışsınız, məsələn. Bəs bunu bir siyasi mühadir kimi kənara göndərib, oradan da Azərbaycanı topa tüfəngə tutmaqla təmin edirsiniz. Yəni, belə davranışlar görürsünüz ki, uzun çəkmir. Günün birində açılır və çox təəssüflər olsun ki, belə olanda artıq həm Azərbaycan cəmiyyətinin çox ciddi şəkildə zədə almasına səbəb olur. Azərbaycan da çox müxalifətdə olan, hakimiyyətdə təmsil olunmayan çox ciddi insanlar vardır, dövlətini sevən, onlara xidmət eləmək göstərən, partiya yaratmaq, QHT-ni yaradan, fəaliyyət göstərən, hamısını ləkə salınır, yəni ümumi yanaşma olanda. Üstəlik də xarici dövlətlərdə, məsələn, Almaniyada cinayət işi açılıb bundan bağlı olaraq da ki, Azərbaycanın imicinə həddən artıq zərər dəyir. Yəni, mən hesab edirəm ki, burada çox ciddi şəkildə ictimai qınaqla yanaşır. Həm də məncə müəyyən qədər hüquqi ölçülər də götürülməlidir. Yəni, bunlar artıq sıradan məsələ deyil. Mən çox təəssüf edirəm ki, mən parlamentdə çağırış elədim ki, başqa ölkədə yaranan bir təşkilatı, bilirsən ki, başqa ölkədə yaranan izahatlar vardır, etiraf olunur, ünvana qədər bilinir, hər şey ortada olduğu halda nəinki bunların bağlanmır, cinayət məsələsinə cəlb olunmur, hətta bunlar birdən mitinq, piçə kəsilməsində, hətta ona icazə verib verməməsi belə düşünülür. Doğru deyil. Dövlət məsələlərində güzəşt olmaz. Dövləti heç nəyə güzəşt eləmək olmaz. Dövlətin maraqlarını ayaq altına atarsan bitər. O bir dəfə olur. Bax, prezident öz çıxışında bildirdi və belə bir qəribi ifadə işlətdi ki, 20-ci ildə ya zəlzələdən, ya vəlvələdən, ya mən belə ifadə işlədirəm, yəni bir tekst verdi ki, itirdik o dövlət, amma itirdik. Biz 70 ildə nə qədər əzab çəkdik? 500 minlərlə adamlarımız repressiya məhəl oldu. Bütün ölkəmiz talandı. Var dövlətimiz getdi. İndi şükürlər, müstəqil dövlətimiz vardı. Təbii hakimiyyətin çatışmazlığı vardı, neqativləri vardı, müəyyən korrupsiyalar vardı. Korrupsiyalı olması, korrupsiyalı idarəsi olmaz ki, bunu prezident də deyir. Amma ölçülər götürür. Neqativləri aradan qaldırmalıyıq, çatışmazlığı aradan qaldırmalıyıq. Amma hakimiyyət iddiasında olanlar, öz dövlətinə böyüklük eləmək iddiasında olanlar başqa dövlətlərə kiçiklik etməməlidirlər. Belələrinin haqqı yoxdur böyüklük eləmək iddiasında olsunlar və siyasətlə məşğul olan, dövlət idarə etmək üçün bir komanda toplamaq istəyənlər belə cılız alverlə məşğul olurlarsa, təbii ki, onların siyasi palitrada yeri yoxdur və cəmiyyət də təbii ki, qəbul eləməyəcəkdir. Fərid müəllim, çox sağ olun. Maraqlı söhbətə görə, studiyamıza gəldiyinizə görə təşəkkür edirik. Sağ olun. Mən təşəkkür edirəm, yada salmışsınız. Sağ olun. Sağ olun. Bu qədər. Bizə ayrılan vaxt burada başa çatır. Bugünkü həm söhbətimiz Milli Dirçəliş Hərəkatı Partiyasının sədri, millət vəkili Fərəc Quliyev idi. Çox sağ olun ki, bizi izlədiniz. Sabah eyni vaxtda, yəni saat 20:00-da yenidən görüşmək ümidi ilə salamat qalın.